Xırdalan şəhəri, Af parka yaxın, 2 otaq, bax belə bir qəşəng həyət bacası olan evimiz çıxıb satışa. Evimiz tam təmirlidir, uzun müddət yaşayış olub, yenidən təmir olunaraq satılır. Yerdən də 4 daş kürsüdə, əsas dörd bir tərəfi qoşa daş, aynaların da qarşısı açıq. Geniş iri zal otağını sizə təqdim edirəm. Sənəd eskiz layihə, ətraf evlər kimi indi bələdiyyə sənədi deyirlər. Qaz, su, işıq, kanalizasiya birbaşa birləşdirilib ana xəttdə. Qiymət nəzərdə tutulub 56 min manat. Bu evlə bağlı əlavə nə sualınız varsa, linkdə nömrəmi qeyd edirəm. Sizin də satışda eviniz, torpağınız, obyektiniz varsa mənə müraciət edə bilərsiniz. Kanala abunə olmağı unutmayın. Və səhifədə nömrəmi qeyd edirəm. Məndən bu qədər. Sağ olun.